Paytaxtın Xətai rayonunda hündür mərtəbəli binalardan birinin 18-ci mərtəbəsində yerləşən mənzildən oğurluq edilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, naməlum şəxs evə daxil olaraq oradan 7000 manat, 3000 dollar nağd pul və dəyəri 150 min manat olan qızıl zinət əşyalarını oğurlayıb. Hadisə barədə məlumat daxil olan kimi dərhal Xətai rayon polis idarəsi və 37-ci polis şöbəsinin əməkdaşları əməliyyat axtarış tədbirlərinə başlayıb. Qısa zamanda isti izlərlə həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində qeyd edilən cinayəti törətməkdə şübhəli bilinən paytaxt sakinləri Cavid Süleymanov və Əhməd Əhmədov oğurladıqları maddi sübutlar olan qızıl zinət əşyaları ilə birgə saxlanılıblar. Onların ətraflarında həyata keçirilən zəruri istintaq hərəkətləri zamanı müəyyən edilib ki, Cavid Süleymanov və Əhməd Əhmədov bir müddətdir ki, paytaxtın Nəsimi, Yasamal, Səbail, Nərmanov və digər rayonlarında onlarla hündür mərtəbəli binalarda yerləşən mənzillərdən oğurluq ediblər. Cavid oğurluq edən zaman əldə etdiyi qızıl zinət əşyalarını isə yaşadığı evə gətirərək orada yaratdığı zərgərlik emalatxanasında əridib. Daha sonra əritdiyi qızıllardan yeni model zərgərlik nümunələri düzəldərək paytaxtın müxtəlif nöqtələrindəki qızıl qəbulu yerlərinə satıb. Qızıllardakı evdə əridirdim, hazırlayırdım cürbəcür klonlar, hərflər və satmışam. Qeyd edək ki, Cavid Süleymanov oğurluqlar edən zaman onunla eyni vaxtda saxlanılan Əhməd Əhmədov həmin binaların yaxınlığında olub və ətrafda baş verən hər hansı şübhəli hərəkətlər barəsində ona məlumatlar ötürüb. Dəstə üzvlərinin törətdiyi oğurluq hadisələri zamanı zərər çəkənlərə təxminən 2 milyon manata yaxın maddi ziyan vurulduğu müəyyən edilib. Axşam taksini aparırdım, sonra müəyyənləşdirmiş vaxtda da taksinə qəlbon götürürdüm, sonra peresatkalarla yerlərimizi dəyişib, vaxt təyin edirdik ki, 11-də çıxacaq. 11-də çıxırdıq, mən deyirdim ki, sən işıqlar yanmır, heç kəs yoxdur. Qızılları özü əridib, özü satırdı. Faktlarla bağlı Xətai rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. İstintaq davam etdirilir.